Bir gün ərzində bir serialı qurtaran bir insan deyiləm. Hər biri həm güclüydü, şahmata çox böyük sevgimizin yarandığı, maraqlıydı, qız çox danışır. Ama yani sırf fransız dilinde hər hansı bir serial axtarırsa, inşallah deyək. Bir tane də var idi, The Princess Switch, bir de Switch Again adlanan film var idi. Bu filmdeki baş rolda Vanessa Hudgens oynuyor. Vanessa Hudgens benim uşaqlığımın, bilmiyorum hatırlayırsınız ya yok, High School Musical vardı. Hem de musical'a büyümüş uşağım. Onun çekildiği The Princess Switch, bir de Switch Again. Sizi çok maraqlıydı, bir de Christmas filmleri axtarırsa, bence baxın, pişman olmazsınız. Bir tane də baxdığım film, Cam adlanan filmdir. Yunanistanlı bir ailənin qızıdır. Türkiye'ye gəminin bir hissəsini tapmaq üçün gəlir. O həmin yaşda bir kansı ki orada insan çox çılgın olur. Qızın həqiqətən sərbəstliyi, musiqisi çox gözəldir filmin. Nələrsə sizə qatacaqmı, xüsusi bir sosial mesajı varmı desəniz, yox. Xoş olduğunuz zaman baxa biləcəyiniz bir filmdir deyə düşünürəm. Adını yazacağım aşağıya. İndi isə baxdığım seriallardan danışacağım. To the Lake adlanan bir seriala baxdım. Rus dilindəydi, Netflix'də var. Bizim bu indiki dövrdə yaşadığımız pandemiya ilə bağlı olan bir film idi. Hansı ki, ölkənin daxilində bir xəstəlik yayılır. İnsanların bəziləri ondan sağalır, bəziləri sağala bilmir. Ümumi olaraq belə, yəni bu mövzu ilə bağlıydı. Bu mövzuya marağınız varsa, baxa bilərsiniz. Əlbəttə baxdığım film Emily in Paris, bunun ikincisi də çəkiləcək. Bunu sizinlə qızlara tövsiyə edə bilərəm. Mənə gəlir ki, əslində hamı baxıb. Belə fashionla bağlı New York'dan Paris'e gəlir bir qız. Öz işlərlə bağlı olaraq. Burada onun başına gələn maceralardan bəhs olunur. Fransız ruhudur, Fransızdakı insanlar necədir? Çox gözəl geyimlər var idi. Həqiqət çox zövq, qızın geyimləri çox böyük zövqlə seçilmişdi. Çox hoşum gəlmişdi yəni həmin filmə baxanda. Növbəti Sweet Magnolias adında bir filmə baxmışdım. 3 dənə fərqli qadının, daha doğrusu 3 fərqli həyatları olan qadının, 3 rəfiqənin həyatından bəhs edirdi. O qadınların həyatı, hər biri həm güclüydü, həm çox fərqli həyat təcrübələri yaşamışdılar. Biri aşbaz idi, biri hüquqşünas idi, biri də ki, ailəli idi, daha sonra boşanır. Baxsanız, peşman olmayacağınız seriallardandır. Növbəti The Queen's Gambit adlanan da hamının baxdığı, şahmata çox böyük sevgimizin yarandığı. Onun haqqında çox da danışmağın məncə bir ehtiyac yoxdur. Yəni baxın məncə maraqlıydı. Növbəti baxdığım serial fransız dilində idi. Le Bazar de la Charité adlanan. Əslində bəzi filmlər var ki, sırf orijinal fransız dilində baxmışam. Onlar haqqında ayrıca bir video çəkmək istədiyim üçün burada çox da səsləndirmədim. Həmin filmi haqqında inşallah çəkərəm. Yəni İnşallah deyək. Söz verməm, həqiqətən inanın, bilmirəm, yəni söz versəm sanki andıra bilməyəcəyim işim kimi gəlir. Ona görə də çox söz verə bilmirəm. Amma yəni sırf fransız dilində hər hansı bir serial axtarırsınızsa, buna baxa bilərsiniz. Adını yazacağım, Based on True Story. Real hadisələr əsasına çəkilmiş serialdır. Yəni, əgər istəsəniz, maraqlı gəlmiş olsa, baxın. Orijinal fransız dilində baxdığım filmlər haqqında video çəkə bilməsəm də, bu videonun aşağısındakı məlumat hissəsinə həmin filmləri yazaram, bəlkə. Növbəti Züleyxa Atıqrıbayt Qlaza o serial haqqında kitabdan danışanda danışdım. Sonuncu Chesapeake Shores baxmışam. O belə xüsusi bir serial deyil. Yəni ailə serialına baxmaq istəyirsinizsə, yəni ingilislərdə də problem olur ailə daxilində. Bir ailənin 5 uşaqdılar, 3 qız, 2 oğlan. Hər birinin fərqli həyatı var. Maraqlıdır yəni. İstəsəniz baxın. Hə, bir də sonda Ən Vizən İ serialına baxdım. Maraqlıdır, qız çox danışır. Mən əslində oradakı Anna'dan daha çox onun yanında olan bir qız var idi.